Sofya'da Bulgaristan, Rumunya, Macaristan, Slovakya ve Azerbaycan'ın devlet neft şirketi arasında memorandumun imzalanması hesap edirəm ki, çok büyük hadisədir. Nəinki çok büyük hadisədir? Bu anlaşma memorandumu iqtisadi, siyasi, geosiyasi, geoiqtisadi, regional, global və s. cəhətlərdən çox mühüm əhəmiyyət kəsb edir. Həmin anlaşma memorandumu Xəzər dənizinin təbii qazın mərkəzi və şərqi Avropaya çatdırılması üçün alternativ marşrutun təmin edilməsi üzrə sözü gedən regiona ən sərfəli variantda əlavə qazın təhsisi baxımından mühüm əhəmiyyət kəsb edir və sadaladığım istiqamətlərdə Azərbaycanın rolunu və mövqeyini xeyli artırır. Fikrimi əsaslandırmaq üçün iki Avropa mənbəli məqamı çatdırmağı vacib hesab edirəm. İmzalama mərasimində Avropa İttifaqının energetika məsələləri üzrə komissarının dediyi fikrə əsaslanaraq demək olar ki, Azərbaycan Avropa İttifaqının etibarlı tərəfdaşı olduğunu sübuta yetirdi. İkinci məqam. Bu qış enerji təchizatının təhlükəsizliyini təmin etmək üçün Azərbaycan tərəfindən enerji təşkilatı təchizatı həll edici rol oynadı. Bulgaristan prezidentinin dediyini xatırlatmaq istəyirəm ki, Azərbaycan təkcə Bulgaristanın deyil, həm də Avropa İttifaqının tərəfdaşıdır. Azərbaycan prezidentinin bildirdiyi kimi, Azərbaycan Avropada ən azı 10 ölkəyə mavi qaz ixrac eləyəcək. Və bunun əsasında Azərbaycan Avropanın enerji təhlükəsində rolunu xeyli artıracaq. Digər tərəfdən bu Azərbaycanın geosiyasi mövqeyini daha da möhkəmləndirilməsinə yeni imkanlar yaradacaq. Azərbaycanın mərkəzi və şərqi Avropa ölkələri strateji əməkdaşlığını daha da genişləndirəcək. Bütün bunlar bizə belə bir fikrə gəlməyə əsas verir ki, Azərbaycan əsri müqaviləsi və digər neft-qaz megalayihələri ilə başlanan fəal enerji diplomatiyasını yeni strateji layihələrinin reallaşdırılması ilə davam etdirir və Avropa bazarına neft, qaz ixracının genişləndirilməsi ilə yanaşı, yaşıl enerjinin əsas ixrac istiqamətini də Avropaya yönətməklə 21-ci əsrin energetika siyasətinə korreklərə etməkdə davam edir və doğrudan da bu Avrasiyanın enerji xəritəsini yenidən cızırdır.